Helikopter qəzasında şəhid olan mayor Elmir Həsənovun bir müddət əvvəl lentə alınmış görüntüləri yayılıb. Görüntülərdə onun helikopter idarə etməsi öz əksini tapıb. Qeyd edək ki, ötən gün saat 10:40 radələrində Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri Xızı rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Qəza nəticəsində 14 nəfər şəhid olub, 2 nəfər isə yaralanıb. Hazırda hadisə ilə bağlı Baş Prokurorluq tərəfindən istintaq aparılır. Helikopterin qara qutusu tapılıb və hadisə şahidlərinin ifadəsi alınıb.